özünə sual verməlisən, bir insan kimi, bir rəssam kimi, bir filosof kimi. Bəs sən nə edə bilərsən? Yaxşı, səndən qabaqçılar nələrsə elədilər. Bəs sən nə edə bilərsən? Bax, o sual qoymalısan qarşıva. Ömrünün axırına qədər qəşən şəkil çəkməyə ehtiyac yoxdur. Yəni, onu çox adama mövrədə bilər. Rəssam həyatda həmişə axtarışlı olmalıdır. Yəni, həyat davam edirsən, insanlar, yaradıcı insanlar təbii ki, yaratmasa, mənə elə gəlir ki, daxildən gələn bir hissdir. Həmişə istəyər ki, nəsə yeni bir əsər yarasın. Yaxşı rəssam, öz bildiyin uşağı öyrədər. Öyrənmək də xoşandı, öyrətmək də gələk işləyəsən. Rəssamlıq elədir ki, onca işləyəsən.